Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qarabağ Ə.İN baş məşqçisi Qurban Qurbanov UEFA Çempionlar Liqasının liqa mərhələsinin birinci turunda rəqibləri olan Benfica klubunun televiziya kanalının suallarını cavablandırıb. Bakupost AS-GL AS-la istinadla xəbər verir ki, bu barədə Portuqaliya mediası məlumat yayıb. 52 yaşlı mütəxəssis maçın favoritinin Benfica olduğunu desə də, öz futbolçuları barədə də müsbət fikirlər səsləndirib. Oyundan nə gözlədiyim barədə suala cavab vermək biraz çətindir. Nə gözlədiyimi dəqiq bilmirəm. Çünki son 2 həftə ərzində birlikdə məşq etməyə çox da imkanımız olmayıb. Yalnız bugün, bazar ertəsi, bütün komanda bir yerdə məşq etdi. Bu, vəziyyəti bir qədər çətinləşdirir. Amma bu cür oyunları bu şəraitdə keçirmək təcrübəmiz var, futbolçularıma artıq demişəm ki, meydana çıxıb bu andan zövq almalıdırlar. Çünki biz böyük komanda və böyük klubla qarşılaşırıq. Ümid edirəm ki, futbolçularım ən yaxşı oyunlarını göstərəcəklər, deyə Qurbanov bildirib.